Sevinç Hanım, İlham Əliyev çox geniş yayılmış adi bir popülizmlə məşğuldur. O Zəngəzurla bağlı birinci çıxışını 2021-ci ilin 10 mayında Naxçıvandan eləmişdi. Orada çox açıq şəkildə ATV-də getmişdi bu çıxış. Deyirdi ki, ya diplomatik yolla biz Zəngəzur dəhlizini əldə edəcəyik ya da zorla əldə edəcəyik. Ondan sonra erməni diplomatiyası bu bəyanatdan çox istifadə elədi bizə qarşı və məhz ona görə də sərhəddə o münaqişə olanda heç kim onu dəqiq bilməsə də xəritə ilə ki, kim kimin ərazisinə girib, doğrudan da delimitasiya olunmayıb bizim o sərhəd bölgələrindəki yüksəkliklər. Amma Azərbaycanı çoxları haqsız gördü beynəlxalq aləmdə nəzərdə tuturam. Ona görə ki, erməni təbliğatı həmin o çıxışı qoyurdu ortalığa ki, bu bizi çoxdan hədələyib ki, mən zorla da olsa Zəngəzuru alacağım və ondan sonra İlham Əliyev leksikonundan onu çıxardı. Görün, neçə müddətdir İlham Əliyevin ardınca həmin o Zəngəzur kampaniyasına qoşulmuş adamlar da biraz belə pis vəziyyətdə, pərt vəziyyətdə qaldılar. Çünki onların hamısı hazırlaşmışlar ki, bu populizm hələ illərlə davam eləyəcək. Amma beynəlxalq təzyiqlərin çox olduğunu görəndən sonra İlham Əliyev xeyli müddət, bəlkə də bir il bu barədə heç danışmadı. Amma yenidən həmin ritorikaya qayıdıb, amma necə qayıdıb? Biraz bu dəfə ehtiyatla qayıdıb. Deməli, diqqətli izləyicilər üçün o sözün çıxışının hansısa bir mərhələsində vurğuluyor ki, biz bunu dinc yolla eləyəcəyik. Yəni, özünə alibi yaradır və beynəlxalq aləm tərəfindən ona qarşı sual veriləndə hər zaman o beynəlxalq konfranslarda istinad edir ki, mən demişəm ki, dinc yoluna qayıdacağıq. Yəni o bir dəfəki deyib 2021-ci ilin 10 mayında, ondan sonra biz zorla Zəngəzuru alacağıq ifadəsini işlətmir İlham Əliyev. Hər dəfə danışır-danışır ümumi, belə deyək də, sadəlövh adamları qızışdıran söhbətlər eləyir. O cümlədən Qərbi Azərbaycanla bağlı da onun da üzərində duracağım mən. Deməli, adamları qızışdıran, milli hissləri istismar eləyən, ritorikadan istifadə eləyir, qayıdacağıq ora, biz ora, mütləq qayıdacağıq. Amma sonra da imkan tapıb bir yerdə vurğuluyor ki, dinc yolla biz bunu eləyəcəyik. Nə deməkdir dinc yolla Zəngəzura qayıdacağıq və Zəngəzur dəhlizi olacaq? Baxın, axırıncı çıxışın özündə də İlham Əliyev nə deyir? Deyir ki, biz ora qayıdacağıq ona görə ki, hətta 9 noyabr 2020-ci ildəki üçtərəfli razılaşmada da yazılıb ki, Azərbaycanın əsas ərazisi ilə Naxçıvanın ərazisi arasında dəmir yolu nəqliyyatı, avtomobil yolu nəqliyyatı açılmalıdır. Bəli, bunu əlbəttə ki, biz alacağıq. Və bunu biz bəlkə də indiyə qədər almış olardıq. Əgər o dəhliz söhbəti zorla da alacağıq müstəfisinə keçməsəydi, bəlkə heç Ermənistan da belə tərs düşməzdi, tərslik eləməzdi və həmin o razılaşmaya uyğun olaraq, çünki Ermənistanın və Rusiyanın maraqlarına daha çox uyğundur ki, o nəqliyyat yolu açılsın. Bu saat ən çox Rusiyanın maraqlarına uyğundur, o nəqliyyatın açılmağı. Ona görə də Rusiya təkid edir ki, həmin o kommunikasiya açılsın və İlham Əliyev bilir ki, Paşinyanın orada imzası var, o kommunikasiya açılacaq. O kommunikasiyanı nəzərdə tutur, amma o sözləri bəzən elə istifadə edir ki, sadəlövh adama biz Zəngəzura qayıdacağıq, hələ ardınca indi son vaxtlar Qərbi Azərbaycana qayıdacağıq. Həmin o biraz dərindən düşünə bilməyən, tez emosiyalara qapılan adamlar o saat o sözdən tuturlar ki, aha, Zəngəzur da bizim olacaq, İrəvan da bizim olacaq, amma onu nəzərdə tutmur. Sabahları inşallah o yol açılanda, yoldan gedir söhbət. Yol əlbəttə ki, açılmalıdır. Yol açılanda deyəcək ki, mən bu yolu nəzərdə tuturdum. Bir də gördünüz o yolda gedəndə qatarda ya maşında dedi ki, gördünüz mən deyirdim ki, əgər ona qədər hakimiyyətdə qala bilsə. Deyəcək ki, mən deyirdim ki, yol açılacaq da, mən yolu deyirdim. Bəs siz nə başa düşmüşdünüz? Yox, əgər o vaxta qədər özü hakimiyyətdə qala bilməsə, o zaman da deyəcək ki, yox, elə dəhlizi alacaqdım, amma məni Azərbaycan xalqı kifayət qədər çox saxlamadı hakimiyyətdə, yoxsa mən oradan dəhliz alacaqdım. Yəni bu biraz söz oyunudur. Açığı Azərbaycan hakimiyyəti bu ritorikanı, şəxsən İlham Əliyev bu ritorikanı məqsədli seçib bir neçə ildir. Xüsusən İkinci Qarabağ savaşından sonra o hiss elədi ki, doğrudan da bu müəyyən millətçi şüarlarla insanların müəyyən bir hissəsinin rəğbətini qazanmaq olur və müəyyən insanlar var ki, onlar çox axıra qədər hesablamadan, dərk eləmədən, o deyilən fikrin əsl mahiyyətini araşdırmadan, o şüar fason, pafosla, milli mövzularda edilən çıxışlar
onları yerindən tərpədə bilir. Ona görə də 2-ci Qarabağ savaşından sonra vaxtaşırı bir bəhanə tapıb belə bir şuarlar ilahi sürür. Əlbəttə ki, kaş ki, deməli həmin o millətçi şuarlar, şuar yox, əməldə olmuş olsaydı. Əməldə olmuş olsaydı doğrudan da Azərbaycanın, yəni dövlət maraqlarının, milli maraqlarının prioritetə çevrilməsi olsaydı, dünyada müəyyən bir millətçi xətt aparan siyasətçilər də var. İndi mən onu demirəm ki, bunu təhlil eləmək istəmirəm, sadəcə ideoloji olaraq bunun yaxşı pis olması ilə bağlı. Amma bir var ki, bunu sən əməldə eləyəsən, bir də var ancaq danışasan. Məsələ burasındadır ki, misal üçün, Azərbaycan hazırda dövlət başçısı elan edir ki, 40 milyonun hüquqlarından danışır, misal üçün. Cənubi Azərbaycandakı azərbaycanlıların hüquqlarından danışır. İndi əgər oyunun, o bəyanatın arxasında bir əməli iş olsaydı, yəni həmin o 10 milyonlarla azərbaycanlı, heç olmasa onların o diaspora hissəsi təşkilatlandırılsaydı, onların bir informasiya resursları yaradılsaydı, hansısa bir formada yumuşaq güclə dövlətin əli bu prosesdə olmuş olsaydı, biz nədənsə itirsəkdik də heç olmasa buradan qazanmış olardı. Amma Azərbaycan hakimiyyəti nə edir? Nəinki hər hansı bir formada o 10 milyonlarla insanın real hüquqlarının reallaşması üçün bir addım atmır, əlindəki resurslardan istifadə eləmir. Hətta bütün digərləri, heç İranda özlərinin soydaşı yaşamayan dövlətlər, millətlər yığışırlar ki, İranda insan haqlarının pozulmasını mühakimə eləsinlər, Azərbaycan hakimiyyəti ona səs vermir. Hətta ona belə səs verə bilmir. İranda sən insan haqlarının müdafiəsi ilə bağlı BMT sənədinə də səs verə bilmirsənsə, o zaman o 40 milyonun hamısına hami olmaq bəyanatının mənası nədən ibarətdir? Yəni demək istəyirəm ki, bu açıqlamalar real məzmun kəsb eləmir. O cümlədən o Qərbi Azərbaycan, İravan açıqlamaları barədə də danışmaq istəyirəm. Bilirsiniz, Azərbaycan hakimiyyəti son bir neçə ildə o dırnaqarası islahatları ilə, yəni əvvəl Azərbaycanda Əliyevin zamanından qurulmuş oligarxiya hakimiyyətini, regional oligarxiya hakimiyyətini tək adam, tək ailə hakimiyyətinə çevirməklə müəyyən bir elektoral itkiyə məruz qalıb. Yəni, əgər Heydər Əliyevin vaxtında ən nəvə olaraq, ən azı Azərbaycanın iki regionuna regional baza kimi Heydər Əliyev baxırdısa, indi ona haqqı var idi, yoxdur, bu yaxşıdır, bu pisdir, onu danışmıram. Və əlbəttə ki, heç o zamanda nə Qərbi Azərbaycanlıların, nə Naxçıvanlıların hamısı Heydər Əliyevi müdafiə eləmirdi ki, məsələn, cəbhəçilərin ən böyük mücadiləsi elə Naxçıvanda olub. Əliyev hakimiyyətinə qarşı ən ağır əzab-əziyyəti də, ən böyük məhrumiyyəti də Naxçıvan cəbhəçiləri yaşayıblar. Yəni, bu deyil məsələ ki, onlar doğrudan da Heydər Əliyevi müdafiə edirlər. Amma ən azı Heydər Əliyev buna çalışırdı və ənənəvi olaraq bu iki regionu öz hakimiyyətinin regional dəstəkçisi kimi görməyə çalışırdı və müəyyən jestlər də edirdi ki, o regionların dəstəyini qazansın. Amma sonradan İlham Əliyev ki, belə bir siyasət apardı ki, ölkənin bütün siyasəti və iqtisadiyyatı bir əldə, bir ailədə cəmləşsin, həmin o regionların oligarxiya təmsilçiləri də bu prosesdən məyus oldular. Mən xalqdan danışmıram, xalq hər zaman onsuz da Əliyevlərin, ata-oğul Əliyevlərin zamanında məyus olub, Azərbaycanın bütün bölgələrində və eyni əzab, əziyyəti və məhrumiyyəti Naxçıvanda da Qərbi Azərbaycandan olan soydaşlarımız da bütün zamanlarda yaşayıblar. Yəni, sadə xalqdan getmir söhbət. Amma hətta o oligarxiya hissəsi, məmur hissəsi də son vaxtlar bütün mülkiyyətin, iqtisadiyyatın, maliyyənin və siyasi hakimiyyətin bir əldə daha çox da Paşa Holdingin ətrafında cəmlənməsindən narazı qalıblar. Və beləliklə, hökumət öz ənənəvi sosial bazasını itirib. Bax, məsələnin siyasi izahı bundan ibarətdir ki, İlham Əliyev bir də xəbər tutub ki, aparılan bu hər şeyi öz əlinə, öz ailəsinin nəzarətinə keçirmək siyasəti uzun zaman bu hakimiyyətin dayağı olmuş regional siyasətdən də onu məhrum eləyib. İndi o Qərbi Azərbaycanla bağlı edilən jestlər əslində həmin o regional sosial bazanı dirçətmək cəhdidir. Nəinki İravana və Ermənistana qayıtmaq cəhdidir, əziz həmvətənlər. Bax, bunu sizin üçün izah eləmək istəyirdim. Və bunun sadəcə sözlə izah olmadığını sübut eləmək üçün sizə demək istəyirəm.
İlham Əliyev nə deyir? Deyir ki, biz Qərbi Azərbaycana qayıdacağıq. Özü də deyir, sülh yoluyla qayıdacağıq. İnsafən burada Zəngəzurda vaxtıyla buraxdığı səhvi buraxmayıb. Deyir ki, sülh yoluyla qayıdacağıq. Yaxşı, nə deməkdir sülh yoluyla qayıdacağıq? Yəni Azərbaycanla Ermənistan arasında sülh sazişi olmalıdır. Bu sülh sazişindən sonra barışıq olmalıdır və artıq gediş-gəliş yaranmalıdır, kommunikasiyalar açılmalıdır və sonra da bizim Qərbi Azərbaycan kökənli soydaşlarımız, hansılar nisbətən kasıbları turistik məqsədlə ata-babalarının yurdunu görmək üçün həmin illərə gedə biləcəklər, sülh olandan sonra niyə getməsinlər ki? Daha zənginlər də həmin ərazilərdə, məsələn, özlərinə bağ evləri kimi, əlavə ikinci, üçüncü evlər kimi nələrsə alacaqlar, ala biləcəklər. Söhbət bundan gedir. Eləcə də paralel olaraq həmin dövrdə ermənilər də Bakıya və digər Azərbaycan bölgələrinə gələ biləcəklər sülh şəraitində. Yəni, sülh olmayanda bunu necə eləyəcəksən? Sən heç sərhəddən 2 kilometr o tərəfə keçə bilmirsən hər yolu ilə. Heç buradan bura Xocalıya gedə bilmirsən Azərbaycanın içində heç bir mübahisə doğurmayan bizim ərazimizdə, bizim üçün o qədər müqəddəs olan bir ərazidə, harada ki Azərbaycanlılar soyqırma məruz qalıb. Heç biz ordu gücü ilə Xocalıya gedə bilmirik. Ordu gücü ilə kim gedəcək İrəvana? İrəvana ordu gücü ilə getməkdən söhbət getmir deməli. Bəs nədən gedir? Sülh yolu ilə. Sülh yolu ilə də dediyim variantda ola bilər bu. Amma İlham Əliyev bunu gələcəkdə nə zamansa mümkün olacaq senarini siyasi mülahizələrlə populistcəsinə sui-istifadə elədiyinə görə nə oldu? Ermənistan indi özünü qoruyacaq. Ermənistan hətta sabahları təsəvvür eləyər ki, sülh imzalandı, Ermənistanla aramızda kommunikasiyalar açıldı, artıq Ermənistan Azərbaycanlıların orada gedib mülklər almağına, kütləvi şəkildə ora qayıtmaq istəklərinə mən açıq gözləmirəm ki, belə bir kütləvi qayıtmaq istəyi olsun. Çünki orada bizim soydaşlarımız axırıncı nəsil 88-ci ildə qovulanlar əsasən kənd yerlərində yaşayıblar. İndi onların böyük əksəriyyəti Bakının və digər Azərbaycanın şəhərlərində yaşayırlar. Ona görə də kütləvi şəkildə buradakı evləri qoyub ora gedib yaşamaq arzusunun olacağını real saymıram mən. Belə bir şey olsa yeri gəlmişən ermənilər artıq dərhal dedilər ki, bizim etirazımız yoxdur. Çünki onların Azərbaycandan gedən həmin o 100 minlərlə erməni haradan gedib? Bakıdan, Gəncədən, Sumqayıtdan gedib. Və onlar belə bir dəyişikliyə prinsiplər hazırdırlar. Amma bizim cəmaatımıza bu sərf eləməz. Bakıdan, Gəncədən, Sumqayıtdan olan ev eşiklərini qoyub gedib, deməli, Ermənistanın kəndində bundan sonra həmin adamlara yaşamaq çətin olar. Amma tutaq ki, əgər bu söhbət olmamışdan qabaq, həmin adamlar gedib orada əlavə bir mülk kimi ata-baba yurdlarını alardılarsa, indi Ermənistan rəhbərliyi, fərqi yoxdur, indi o demək deyil ki, elə Paşinyan qalacaq, lap yeni başqa bir hökumət gəlsin. Aramızda da lap tutaq ki, sülh var. O hökumət müqavimət göstərəcək ən müxtəlif bürokratik yollarla azərbaycanlıların orada mülk almağına maniyələr yaradacaq. Baxın, işi necə korradır. Bax, bunu vurgulamaq istəyirəm. Nə var, nə var buradan alqış qazanacaqsan, Ermənistan kökənli, Qərbi Azərbaycan kökənli, bizim müəyyən sayıda insanlarımızda yalancı ümidlər yaradmış olacaqsan, onların gözünə bir işıq gələcək ki, aha, biz ata-baba yurdumuza qayıda bilərik, dövlət başçısı səviyyəsində bizə vəd olundu və onun qismən rəğbətini qazanıb, hansısa siyasi prosesdə, məsələn, qarşıdan gələn seçkimi, referendumu, həmin ondan biraz istifadə edə bilərsən, amma əvəzində real olaraq sən Ermənistan hakimiyyətini xəbərdar edirsən ki, onlar Azərbaycanlıların hətta sülhdən sonra da Ermənistanda mülklər almasına, kütləvi şəkildə mülklər almasına mani olsunlar. Baxın, bax, populizm belə zərər vurur milli maraqlara. Yəni, ona görə bunu vurgulamaq istəyirəm ki, Zəngəzurla bağlı, deməli, baxmayaraq ki, 9 noyabr günü dəhlizə israr eləyə bilərdi. Bu, axırıncı çıxışında İlham Əliyev deyir ki, 9 noyabrda Laçınla bağlı mənfilən məsələdə təkid elədim. Ermənistanın o zaman elə bir imkanı yox idi ki, o nəyəsə etiraz eləsin. Onu düz deyir. 9 noyabrda Ermənistan nəyə etiraz eləyəcəkdi ki? Amma adama deyərlər ki, 9 noyabrda sən nəyə görə Zəngəzur dəhlizinə israr eləmədin? O deyiləndə sənə ki, 5 kilometr enində, 65 kilometr uzunluğunda Laçın dəhlizi olacaq ki, Qarabağda yaşayan ermənilər Ermənistanla əlaqə saxlasın, o zaman, o gecə təkid eləməli idin ki, Naxçıvanla Azərbaycanın arasında da eyni həcmdə, eyni hüquqi statusda Zəngəzur dəhlizi olmalıdır. O məqamı buraxmısa,
Onu bırakmışsan, o gedib. İndi təzədən deməli onu insanların milli hisleriyle oynamaq için ortalığa attıq. Nəticəsi nə oldu? Koridor yox, heç yolun da açılması neçə ildir ləngiyib. Hələ bundan sonradan, hələ bugün razılaşsa Paşinyan o yolun açılmağına nə qədər vaxt lazım olacaq? Çünki heç Ermənistan tərəfindən o yol düzəldilmir də. Heç layihəsi də yoxdur. Görürsünüzmü? Praktikada nə qədər milli maraqlara zərər vurur populizm.